O gün Nuri Şahin'in mən platformaların birində, sosial platformun birində bir geniş müsahibəsini izləyirdim. Deyir, xüsusi olaraq standart vəziyyətlər üzərində çalışmaq üçün bir mütəxəssis gətirmişik. Bunun üzərində özəlliklə çalışırıq və tək Borussia Dortmund yox, yəqin ki Avropada bir çox klublar bundan istifadə edirlər. O gün Real'la Barcelona'ya baxıram, açıq bir Barcelona azarkeş kimi oyun başlayanda belə fikirləşdim ki, Real darmadağını eləyəcək. O qədər agresiv, o qədər təzyiqlə bastırırdılar ki, Barcelona'nın müdafiəsini, adamda elə bir təəssürat yarandı ki, bax, bu dəqiqə, bu an gol gələcək. Sadəcə gecə tezi var. Nə Rafinyası, nə Lamin Yamali, nə Lewandowski, hamı oyundan qopmuşdu. Birtər müdafiə olunurlar və bilirsən nəyin hesabına Real'ı dayandıra bilirdilər, nəyin hesabına Real'ın oyunu pozuldu, ofsayt xəttinə görə. Bəlkə də ilk 20-25 dəqiqə ərzində bir 5-6 dəfə Real'ın futbolçuları ofsaytda yaxalandı. Elə 3-4 dəfə Mbappé özü. Və bu bilirsən nədən irəli gəlir? Çünki Flix Barcelona gələn kimi deyib ki, müdafiəni daha yuxarı, yüksək xəttə quracaq və sırf oyundan kənar vəziyyətlər üzərində işləmək üçün, ofsayt xəttini düzgün qurmaq üçün ayrıca mütəxəssis gətiriblər. Yəni bir məşqçi, bir mütəxəssis komanda ilə həftə boyu sırf ofsaytlar üzərində çalışır. Yəqin o hücum edərkən də ofsayta düşməmək üzərində işləyirlər. Həmin qolda Lewandowski, həmin o Lewandowski ola bilər. Ofsayt xəttində düşmədi. Ola bilər, onu da məşq eləyirlər. Amma sırf o müdafiə xəttini o qədər düzgün qururlar, o qədər həssaslıqla onu incəliyib meydanda realizasiya eləyə bilirlər ki, baxsa ofsaytda yaxalayırlar komandaları və dəfələrlə biz yəqin oxumuşuq, out atışları üzrə belə məşqçilər gətirənlər var. Avropada gör nələrin üzərində çalışırlar. Və indi gör, Avropa futbolu hardadır, biz hardayıq. Gör, nə qədər gerisindəyik. Biz bunlardan danışmalıyıq. Elementar, elə Qurbanov bir il əvvəl, deyəsən, Legiya ilə müqayisə edirdi ki, onların 5-6 fiziyoterapevti var, bizdə bir fiziyoterapevti. Orada, və məsələn, Aslan Kərimov Manchester City-dən bir nümunə gətirib. Deyir, Manchester City-nin baş analitiki bizim pro kateqoriyasında qonağımız idi, söhbət edirdik. Deyir, Manchester City-də 5 analitik var və onlardan biri City-nin oyunlarını təhlil eləyir, biri rəqibin oyunlarını analiz eləyir, biri məşqləri çəkir, təhlil eləyir, biri də sırf standart vəziyyətləri analiz eləyir. Həmin o analizləri verirlər o baş analitika. Baş analitikdə ən vaciblərini seçir, verir Guardiola. Əliyə gətirirlər, amma bizdə hər klubda milli komandalar yalnız bir analitik olur. Yəni gör dünya futbolu hardadır və futbol dayanmadan inkişaf eləyir. Artıq bəlkə də o sürətlər pik həddə çatıb futbolda. Hərdən adam fikirləşir ki, bundan daha ötəsi varmı sürət anlamında, futbolu anlamaq anlamında, futbolu təhlil eləmək anlamında. Dayanmır, futbol o qədər inkişaf eləyir.